Bakı hərbi məhkəməsində 12 Azərbaycanliyə qarşı qaddar əməllər törədən Xusrovyan və Müqurtuçyanın məhkəməsi başlayır. Biz mühakəmənin açıq keçirilməsini, dünyanın hər yerindən izlənməsinə şərait yaradılmasını təklif edirik. Bunu Milli Məclisin plenar iclasında çıxışı zamanı parlamentin insan hüquqları komitəsinin sədri Zahid Oruc bildirib. O, təqsirləndirilən şəxslərin titullu vəkillər tutmaq istəyinin də nəzərə alınmasını vacib hesab edib. Azərbaycanın bir qrup ictimai-siyasi fəalı, müstəqil mövqeləri ilə seçilən Zərdurd Əlzadə, Sabit Bağırov və başqaları Kənal prezidentə müraciət ediblər ki, İravanda xalqı-xalqı sülhə inandırmaq, millətçi və şovinist dairələrə zərbə vurmaq üçün humanis addım atıb əsirləri azad etsin. Lakin daimi sülhün ədalətli məhkəmədən keçdiyi unudulmamalıdır. Biz məhkəmənin açıq keçirilməsini, dünyanın hər yerindən izlənməsinə şərait yaradılmasını təklif edirik. Eləcə də prokurorluq və məhkəmə orqanları dövlətimizin adından ittiham və hökm elan eləyərkən, təqsirləndirilən şəxslər də titullu vəkil tutmaq istəyirlərsə, qoy etsinlər. Əsrin məhkəməsi sayılacaq proses zamanı mediyamızın soyuq qanlı, obyektiv və balanslı davranacağına inandırırıq. Xarici mediada iştirak edə bilərlər. Şübhəsiz Avropa Məhkəməsinə daşınacaq prosesin təhqir yükü deyil, həm də siyasi məna kəsb etdiyi hamıya bəllidir. İndi 30 ilə yaxın da hərbi prokurorluqda açılan cinayət işlərinin üzərindən qalın tozu silmək vaxtıdır. O qovluqlar təhqir tarix varxivi üçün deyil, yerinə yetirə bilməmiş dövlət aktıdır. Hökmlərsə hələ çıxarılmayıb. Əf ediləcək hərbi cinayətlər də yoxdur. Ərazi bütövlüyü, diplomatik münasibətlər belə Xocalı tribunalı qurmaqdan bizi daşındıra bilməz. Bu arada Rusiyanın müdafiə naziri Sergey Şayquv və Ermənistanın müdafiə naziri Vaqarşak Arutyunyan arasında növbəti telefon danışığı olub. Telefon söhbətində Ermənistan-Azərbaycan sərhədində vəziyyət, həbelə iki nazir arasında mayın 28-də Moskvada baş tutmuş danışıqlarda əldə olunmuş razılaşmaların yerinə yetirilməsinin yolları müzakirə olunub. Şayquv və Arutyunyan həmçinin Ermənistan silahlı qüvvələrində islahatların əsas istiqamətləri, Rusiya sülh məramallarının Qarabağdakı missiyası regional təhlükəsizliyə dair bəzi məsələlər barədə də fikir mübadiləsi aparıblar. Qeyd edək ki, son günlər Rusiya və Ermənistan müdafiə nazirləri arasında təmaslar intensiv xarakter alıb. Mayın 20-də və 25-də iki nazir arasında telefon danışığından sonra Vaqarşaq Arutunyan mayın 28-də Moskvaya səfər edərək Sergey Shayqu ilə görüşüb